سنن الفطرة، نتكلم عن سنن الفطرة. إندسا فترة سنة لردن نشطة، يعني فترة أولان مثلا لردن نشطة. نعم، تقليم الأظافر. Bu fitrətdən olan əməllərdən birincisi dırnaqları kəsməkdir. Nəam. Və halq al-ana, yəni şə'r ləzi yənbut havl al-qubul, səva min zəkər və min unsə. Həmçinin övrət yerində bitən tüklərin qırxılmasıdır. İstər bu kişidə, istər qadına fərq eləməz bu. Bu da fitrətdən. Və nətf al-ibt al-şə'r ləzi yənbut huna. Həmçinin qoltuq altındakı tüklərin yolunmasıdır. Nəbi sallam vaqqat 40 yom. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bunun üçün ən uzaq, ən gec vaxt olaraq 40 gün vaxt təyin etmişdir. Yəni la yumkin an tutrak akthar min 40. Yəni 40 gündən artıq gecikdirmək olmaz. Yata'ahadha daiman bil akhd. Mütləq insan davamlı olaraq bu iki dediyimiz yerdən tükləri götürməlidir. Yəni taqlim al-azafir və halq al-ana və natf al-ibt la tutrak akthar min 40 və Allahu alam. Bu üç saydığımız, yəni dırnaqları kəsmək, övrət yerində qırxmaq və qoltuq altına bitən tükləri yolmaq, bunu 40 gündən artıq saxlamaq olmaz, düzünü Allah.